şekilde toru üst hisseden Sinik herhalde. Aşağı Retko'dan ötürme. Top istiyor burada. Raharu. Raharu ve top kapıya dahil olur. 1-0. Ukrayna yığması hesabı açmağa müəssər olur. Vladislav Vanat. Yəqin ki, məhz o fərq yenib çünki hadisələri mərkəzində oydu. Hər kəs onun üzərinə qaçırdı. 89-cu dəqiqədə Ukrayna yığma komandası hesabı 1-0 etməyi bacarır. Gözlədilər, gözlədilər və sonda işə düşdülər. Vladislav Vanat tabanla topu Stefan Darnovanın qoruduğu qapıya göndərir. Bragaru ötürməsini verir və Vanat topu Rumıniyanın qapısından keçirir. 1-0 Ukrayna hesabda önə keçir və bu qələbə ilə birlikdə Ukrayna yığma komandası növbəti mərhələnin